Allahın adı ilə, cənab prezident, çox xoşbəxtəm ki, Azərbaycan Respublikasının hörmətli prezidenti cənab İlham Əliyevlə yenə də bir daha yaxından görüşürük və birgə müzakirəmizi yenidən nəzərdən keçiririk. Böyük xoşbəxtlik ondan ibarətdir ki, bu görüş bir yerdə baş tutur. Burada böyük bir layihə həyata keçirilib və bu iki xalq üçün çox uğurlu bir görüşdür. Hazırda biz istismara verilməsi iki xalq və iki dövlət üçün çox əhəmiyyət kəsb edən bir layihənin açılışında iştirak edəcəyik. Bunun özü əlamətdar bir hadisədir ki, iki xalq, iki dövlət arasında da çox mühüm böyük layihələr həyata keçirilə bilər. Ola bilsin ki, bəziləri bizim bu görüşlərimizi və birgə uğurlarımızı bəyənməsinlər. Bunlar bizim üçün əhəmiyyət kəsb etmir. Əsas odur ki, ölkələrimiz, dövlətlərimiz və xalqlarımız üçün nə xeyirlidirsə, biz onu birgə həyata keçirdik. Hörmətli cənab prezident, mən hesab edirəm ki, bugünkü görüş və mərasim İran-Azərbaycan əlaqələrinin tarixində gözəl parlaq səhifə kimi qalacaq. Çünki bugün açılışını edəcəyimiz layihə həm texniki nöqteyi nəzərdən çox önəmlidir. Eyni zamanda iki xalqı, iki dövləti daha da sıx birləşdirəcək. Xalqlarımızın birgə uğuru təbii ki, dostlarımızı sevindirir. Bunu bəyənməyənlərsə hesab edirəm ki, öz işləri ilə məşğul olsalar daha yaxşı olur. Əsas odur ki, İran və Azərbaycan dövlətləri bugün çox güclü birgə siyasi iradə göstərirlər və öz xalqlarına və bütün dünyaya açıq bəyan edirlər ki, biz birlikdəyik və bundan sonra da birlikdə olacaq. İran-Azərbaycan əlaqələri bölgəmizdə sabitliyin önəmli şərtidir. Və təbii ki, belə gözəl layihə xalqlarımızın rifahını artıracaq və iş yerlərini artıracaq və beləliklə uğura doğru növbəti addım olacaq. Əminəm ki, gələcəkdə buna oxşar ilkə layihələrin sayı çox olacaq.